Qardaş, bu maraqlı maşının adı, familiyası, motoru, nə deyək, əsas məlumat verin bu maşın haqqında, zəhmət olmasa. Boğazdır, yüzlük motordur, rol hidravlikadır. Bu da maşının salonu. Həvəs üçün yığdırmışıq, ov üçün. Aynen. Ona görə 10.000-dən çox pul xərclənib. Bugünkü nə vəziyyətdədir, başqa? Tam saz vəziyyətdədir, mos, motor, karovka, hamısı tam işlək vəziyyətdədir. Oturacaqlar, nə oturacaqlardır? Mercedes'in oturacaqları, M paketdir. M paket Mercedes. Necə təklif edirsiniz? 6500. Maşın harada olur, harada baxmaq olar maşın? Gəncədə. Gəncədə. Azlar üçün əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa. 055. 055. 444. 00038. 00038. Adınız necə olur, bəy? Elşan bəy ilə əlaqə saxlaya bilərsiniz. Maşın haqqında sualınız olsa verə bilərsiniz. Allah bazar versin, qardaş, çox sağ ol. Qardaş, Nivamız nə vəziyyətdədir, nəyi var, nəyi yox, ətraflı da izləyicilər bilirsin. Qaqa, Nivada bayrəcər oldu, 200 manatdır. Aparatur adı dolu maşındır, Razvetka Chevrolet yığılıb. Ondan sonra zuruşqasıdır, yəni polun hər bir şey olunub, 2 dənə qapısının üzündədir, kraskası var. Vəssalam, qalan hər şey bez kraskadır. Kolonka səs sistemi necədir? Aparatur adı güclüdür, hər şey yerindədir, konkret. Maşına yani bir sözün nə lazımdır onu. Və o sistemlər 3000-dir, altındakı disk çəkər. Xadovu sistemi də çox yaxşı vəziyyətdədir. Qalandakı paprest 300 manatdır, fiyalətdir. Başqa da qoruş hər şeydə göz qabağındadır, nə deyim. EOS qurişlər də üstündə görürsünüz. Xor-xordur. Necə təklif edirsiniz maşını? 13.5-a deyirəm. Aşağı razılaşıram. 13.5-a deyirsiniz, aşağı yerə olacaq. Maşın harada olur, Gəncə şəhərində? Haa, Gəncədədir maş. Əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa. 55 055 803-91-22 Adınız necə oldu, bəy? Eyşəm bəylə əlaqə saxla bilərsiniz. Bizim izləyicilərimizə zəng gəlsin, xüsusi indirim olacaq, Eyşəm bəy. Təbii ki, zəng gəlsin problemdir, hər şey indirim sadə, hər şey olmaz. İstaq qiymət nə oldu, təkrarlayaq. 13.5-a deyirəm, genə deyirəm, aşağıda problem deyək. İri nəsə oldu? 2014-15 alışdı. 2014-15, 2014-15 alışdı. Hə, 15 alışdı. Pradeq nə yerdə? Bir nə baxaq, Pradeq nə yerdə zəhmət olmasa, izləyicilərimiz görürsün, 85.134 km, orijinal Pradeq. Hə, orijinal Pradeq. Salam qardaş, hər vaxtınız xeyir olsun. Bugün nə maşın yetmişsiz bazara? Bugün Yeşqa, 2009. 2009. Bəli, 2-2 CDI. 2-2 CDI. Pradeq nə yerdədir? 221.000. 221.675 km. Bəli. 100-ə yanacaq sərfiyyatı necədir şəhər daxili? 100-ə 3 litr. 100-ə 3 litr. At gücü nəsədir, bilmirsən? At gücü 175. 175, at gücü. Aydın. Maşının bu günə nə xərci var? Maşının heç bir xərci yoxdur, qardaş. İçində otur, sür geçsin. Hara lazımdır, sür geçsin. Hə, toxun geçsin. Neçə təklif edirsiniz? Bunu təklif edir 28.000 manat. 28.000 manat. Start qiymətdir bu. Bəli. Bizim izləyicilərimizə zəng gəlsə indirim olacaq. Əlbəttə ki. Maşını harada baxmaq olar? Harada olur maşın? Maşın Qax rayonunda. Qax rayonunda. Əlaqə nömrəsi qeyd edək zəhmət olmasa. 55. 055. 913. 913. 31-31. 31-31. Adınız necə oldu, bəy? Vüsal. Vüsal bəylə əlaqə saxlaya bilərsiniz. Bizim izləyicilərimizə xüsusi indirim olacaq. Belə başqa maşının nəyi var, nəyi yox funksiyaları haqqında danışın zəhmət maşın, olmasa. Maşın Almaniyadan gəlib, bundan 1 il 6 ay qabağa. Özüm dolub, belə də sakin səviyyəyinə qəşəng. Ekonom maşınlar, çox əyalı maşınlar, razısız yəni maşınlar. Bəli, Bakı, 450 km Bakıya, deməli, arası 18 manatlıq nə ilə getmək olur. Dizelini. Bəli, dizelini. Nəcə satırsınız belə ekonom maşını? Bunu satır, qardaş, nə alacaq bir dənə, Land Cruiser. İnşallah, qardaş, Allah istəyirsə satırsan, bazar olsun, qardaş, çox sağ olun, minnətdarım. 2010-dur. 2010-dur. Hə, qadınam sən. Yəni, üzündəncə kosmetik işi lazımdır, əssalam. Bir yenə də qabaq sol kurlosu üzlərinizə dəyişir. Qabaq sol kurlosu üzlərinizə dəyişir. Başqa heç bir detal dəyişilməyib. Heç bir şey dəyişilməyib. Hər şey radnoydu başqa. Hə, hər bir şey radnoydu. Davamına baxırıq indi maşını. Bu maşın xadovu sistemindədir. Həm bir əkmoya lazımdır. Fəbək 17.000-dir. Hə. Adinaldır. Adinal olmalıdır. Adinal olmalıdır. Maşın harada olur, Gəncədə olur. Hə, Gəncədə olur. Neçə təklif edirsiniz, qardaş? 7-3 şey deyirəm. Aşağı verirəm problemi. Dedikcə deyirsiniz, bu start qiymətdir, bəli. Belə deyim, kosmetik xərclərini, yəni qiymətdən çıxacaqsınız da, yəqin ki. Haa, çıxacaq. Təkərlərdir, satılamış təzədir. Bütün rəsqotları olunub, cədənizə
Ben bunu 100 lira kasmetik iş lazım. Başka işte sen der kadarsında değil. Her bir şey. Tosun otosu orta her bir şey. Adınız ne oldu bey? Eyşan. Eyşan bey. Kendinizde olursunuz. Aynen. Çok şey özel. Rakam mesleği geliyor onlara zahmet. 55. 055. 803. 803. Aha 91-22. 91-22. Bizim izleyicilerimize zent gelirse indirim olacak kardeş. Ha tabii şu olur. Tabii. Gence de maşına bakmak olay değerli izleyiciler. Eyşan bey ile danışın. Anlat verecek. Böyle maşında hiçbir problem yok da başka kasmetikten. Yok hiçbir şey. Kasmetikten başka hiçbir şey problem yok. Yani. Kada boy olsun her şey. Her şey yerli yerine. Kaskot için nerede denilip? Her bir şey denilip yani yüzümden kasmetik için orada bakıyorum. Aydın Müdereş. Allah bazar versin. Çok sağ olun. Salam arkadaşlar. Vaktiniz hayırlı olsun. Bugün de maşın yapmışsınız pazara. Mercedes. Hansı marka, hansı model? 400. 400. Neçe motor? 2-4. 2-4. Benzinli. Benzinli benim. Avtomat karokka, he? Avtomat karokka. Maşının ne harcı var bugüne, hal-hazıra? Maşının hiçbir harcı yok. Hiçbir harcı yok. Maşını harada bakmak olar? Harada olur maşın? Maşın Şekide. Şekide olur maşın. Neyse teklif edersiniz maşını? 13.500. 13.500 malata teklif edersiniz. Hmm. Bizim izleyicilerimize zaten gelse indirim olacak. Olan. Klaber güne baka. Klaber 297.147 kilometredi. Maşının ne kimi funksiyaları var? Kondisyonel var. Sonra? Multirol, böyle şeyler. İşletti de yani. Hamısı işletti. Neyse bir problem çıksa, kıymetten çıkılacak da onda. Valla çıkılacak. Çıkılacak. Elagalı nasıl geydirin onda? 055 557 96 05. Zeyn vurup elaga saklayabilirsiniz. Məlumat elde edebilirsiniz. Salam kardeş. Bugün ne maşın yetmişsiniz bazara? Teşka 97 dili gaga. 2-3 sayda motordu. Klima kontrol, kansaner, sidinalar elektronlu. Yani xadavoy təzə yığılıb. Təkərlər təzə, akımlatör təzə. Yani best problem maşındı. Qiymatı da 9 yazıb. Yarım razılaşma yolunda. 9 yarım. Maşın Gəncədə olur? Yoxsa? Tovuzda. Tovuzda. Tovuzdan gəlmişsiniz. Bəli, bəli. Qardaş, nəsə motordu? Benzinli qaqa. 2-3 sayda motordu. 2-3 sayda motordu. Prost arxasına 2-4 yazılır. Hə, 2-3 sayda motordu. Anlı sağ olun. Belə motor karofka yaxşı vəziyyətdədir. Bəli, ideal vəziyyətdədir motor karofka. Bez problemdir. Aynen. Allah bazar versin. Her şeyde elektronludur. Özünüz gördüğünüz gibi. Krimi, kontrol, sidinalar, sidinalar siz adı. Knofkalar hamısı sidinalar. Çınoydu, knofkuyla da sidinalar. Hamısı kalkı vermez her şey. Bugün baxıram, ham maşını getirdim ama neyse bazar zayıfdır bugün. Hə, biraz deyilsin. Alıcı yok deyilsin. Hem alıcı yoktu, hem deyilsin biraz soyuqdu hava. Akşam yağış yağdı. Bəzi yerlere qar yağdı onun için. Ola bilsin ki belə alınır. Tovuzda yağıb, qar bəzi yerlere. Tovuzda da yağıb. Tovuzun özündən siz qardaş. Bəli. 9.5 deyirsiniz. Start qiymət budur. Real alacaq indirim olacaq inşallah. Əlbəttə maşının yanında olacaq. Bizim izləyicilərimizə zəng gəlsə xüsusi indirim də olacaq onda. Əlbəttə. Allah köməkçi olsun. Tovuza baxmaq olar maşına. Bəli, tovuzda. Adınız necə oldu bəy? Turan. Tural bəy, əlaqəli Tural, hə, bağışlayın. Tural bəy, əlaqəli məsələ qeyd edək. 051. 051. 765. 765. 85-95. 85-95. Allah bazar versin, çox sağ olun. Bu cürə yəni xərci yoxdur maşının. Xeyr, xeyr. Yəni kapotda da yüngül var, biraz. Kosmetik xərci, hə? Hə, bir dənə kapotda bəs salam. O qiymətdən çıxılacaq, yəni. Əlbəttə çıxılacaq. Oldu qardaş, çox sağ olun, bazar olsun. Sağ olun, çox sağ olun, minnətdaram. Salam qardaş, maşın haqqında bu məlumatı verin, zəhmət olmasa. Maşın 99-cu ildir, 2000 modeldir, 2-4 motordur. 99-cu il 2000 modelli 2-4 motordur. Benzin motor, benzin, avtomat. Avtomat karabka, sürətlər olsun. Almanya maşındır, Japon kazadır. Nemesli təmiz. Nemesli təmiz, nemesli. Nemesli, nemesli. Heç bir problem de yoxdur. 291.168 km probegdədir maşın. Bu günə xərci yoxdur maşın. Yox, yox. Heç xərci yoxdur. Hə, əla vəziyyətdədir. Maşın harada olur, Gəncədə olur. Gəncədə, hə, Klavun tərəfdə. Əlaqəli məsələ qeyd edək müştərilər üçün. 055 055 297 297 66-12 66-12. Adı necə oldu bəy? Paşa. Paşa bəy də əlaqə saxlaya bilərsiniz. Neçəyə təklif edirsiniz maşını? Qiyməti də 12.700 indirim edir inşallah. 12.700 edirsiniz. Qısa qiymətdir. Bizim izləyicilərimizə gəlsə indirim olacaq. Olacaq. Razılaşarıq. Çox sağ olun. Pazar olun. Maşının eli 2004-dür. 4-5 motordur. Benzinli. Yeriniz cibində olsun gərək bunu sürmək istəyirsinizsə təbii ki. Maşın Gəncə şəhərindədir. Maşın sahibi Əli bəydir, Gəncədə olur. Əlaqə nömrəsini qeyd edirəm, əlaqə saxlaya bilərsiniz. 099-727-20-22. Maşın 20.000 manata sizlərə təklif olunur. Real alıcı olarsa maşının yanında indirim olacaq. Salam qardaş, bugün Gəncə maşın bazarını Opel gətirmişsiniz. Opel haqqında məlumat verin zəhmət olmasa. İli 2009-dur qardaş. İli 2009. Qiymətdə 12.000.
Qiymət də 12 min. Qabaq ötürürsünüz bu maşında? Birinci yəsi mənim mənim. Hə, birinci yəsi siz qabaq çəkir də bunlar da? Bəli, bəli. Qabaq çəkir. Benzindir yoxsa dizel? Benzindir, 1.4 motor. 1.4 motor, benzin. Aydındır. Maşının bu günə nə xərci var? Maşına 1 qəpik pul xərcləmək lazımdır, qardaş. 4 təkərlərin 4-ü təzə, sepini dəyişmişəm, saniflərini dəyişmişəm, zapaskası saltına taxılmayıb. Neçə təklif edirsiniz? 12 minə. 12 minə təklif edirsiniz. Maşın Gəncə şəhərində olur? Bəli. Əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa. Əlaqə nömrəsi, bəli. Sizin? 055 055 777 58 33 055 777 58 33 Adınız necə oldu bəy? Elbrus bəy, əlaqə saxlaya bilərsiniz. Onu kimlə təklif edirsiniz? Hansısa bir izləyici zəng vurdu biz tərəfdən, yəni bizim izləyicilərimizdən. İndirim olacaq o izləyiciyə. Nəsə bir problem çıxsa besinizə qiymətdən çıxılacaq. Bəli. O da çıxılacaq. Nə problem çıxsa mənlik. Aydındır qardaş. Allah bağa versin. Qardaş, bu 15-i gördük, gəldi, yaxınlaşdıq. Belə görsənir ki, kosmetik xərcləri var, maşının yılvarı, bəli var. Belə başqa xərcləri var, nəsə? Başqa xərcləri qranatlar dəyişəsidir. Qranatlar dəyişəsidir, hər ikisi. Elə hamısı dağılıbdır, yəni belə. Hamısı, hə. Elə də çox bərbat vəziyyətdə deyil, yəni pastayını sürdüyüm maşındır. Amma bu dəyişəsidir, yəni alan adam gələk dəyişir. Bəli, təmiz söhbətdə. Elə problemli şey deyil. Necə təklif edirsiniz maşını? 8-4-ə deyirəm. O xərclər çıxılacaq indi qiymətdən. Hə, onlar... Siz təklif edirsiniz? Qutaranı, yəni onları çıxıb özüm yəni rəsxodunu hesablatmışam. 8-ə. Yəni qutaranın qiyməti 8-ə. 8-ə. Maşınlarda baxmaq olar Gəncədə. Gəncədə, bəli. Gəncədə. Əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa. 055 055 730 730 0287 0287. Adınız necə oldu bəy? Adım da Qabil. Qabil bəy, əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa, spidometri açardınız, probeqi də seçib göstərək izləyicilər üçün. Orijinal probeqidir. Bəli, bəli. Başqa təbii xərci çıxsa maşının, yəni qiymətdən çıxılacaq, yəni deliklərimizdən başqa bir problem çıxsa maşında. Yox, dayı, qutaran qiyməti olur. Qutaran qiyməti olur, yəni, hə. Yəni, patolog da ondan ən da şey 100 mark keçərəm, da ondan o yüzden. Son yeri 7-900-də, yəni ondan tərəfə daha yeri yoxdur, yəni, yetsiz. Oldu qardaş, inşallah. Yəni, bunu xərcin çəkəsi olsam, yaxşı qiymətdə çıxarız, əlbəttə ki. Yaxşı maşın qiyməti yaxşıdır. Təbii ki, təbii ki, yəni sizə belə satırsınız bu vəziyyətdə, gətmişsiniz bazara. Allah baza versin qardaş, çox sağ olun. Onda ki mənzə olsun. Allah razı olsun. Çox sağ olun. Qardaş, bugün nə maşın gətmişsiniz maşın bazarına? Chevrolet Cruze-dur, qaran olan 5-liyimi də bu Ford. Cruze haqqında məlumat verin, zəhmət olmasa. Qardaş, il 2012-dir, alış 2013. Elə Amerikanı özündən gətirmişik, özümüz üçün gətirmişdik. Prostin deyib, pul lazım idi, ona görə satırıq. 13.5 təklif edirik. Start qiymət 13.5. Hə, real alıcı olsa endirim olunacaq. Bizim üzərlərimizdən sizə zəng gəlsən, mənə qeyd edərsin deyə. Hə, sən gəlsən endirim olacaq. Olur. Ondan da mənə qeyd edər, zəhmət olmasa. 055 539 539 63 63 60 055 539 63 60 Adınız necə oldu bəy? Ruslan. Ruslan bəylə əlaqə saxlaya bilərsiniz. Maşın Gəncə şəhərində olur. Bəli. Aydınlı qardaş, çox sağ olun, Allah bazar versin. Təşəkkür, sağ olun. Sağ olun. Salam qardaş, hər vaxtınız xeyir olsun. Bugün Gəncə maşının bazarında, ya maşın gətirmişsiniz? Ford Connect. Ford Connect? İli nədir maşının? 2007. 2007. Probeq orijinal probeqdir. Bəli, bəli. Neçə təklif edirsiniz maşını? 12500. 12500-ə təklif edirsiniz. Dizel motorlu? Bəli, neçə motorlu? 1.8 turbo. 1.8 turbo. Arxa çəkir, qabaq? Qabaq. Qabaq ötürücüdür. Mexanika sürətlər qutusu. Maşının bu günə nə xərci var, yoldaş? 3-də, otur sür. Maşın Gəncədə olur. Bəli. 2005 model təklif edirsiniz, qardaş. Beləsə bir problem çıxsa, alıcı gəlsə, qiymətdən çıxılacaq. Bəli, bəli, bəli. Onda əlaqə nömrəsi götürək, zəhmət olmasa. Bir nömrə deyin. 055 483 483 8019 8019. Adınız necə oldu bəy? İlham. İlham bəylə əlaqə saxlaya bilərsiniz. Bizim izləyicilərimizdən zəng gəlsə, endirim olacaq, İlham bəy. Bəli, bəli, bəli. Allah baza versin. Çox sağ olun. Sağ olun. Bagajı genişdir. Bizi baxdığınız da hər bir aşağıdır. Qarın ki, sizlərə izləyirsəniz, üstünə gələn zapaska təkər. Maşın Almanya'dan gəlib, qardaş. Nədər vaxtı gəlib? 3 ay maşını. Yəni, buradadır. Probeqi orijinaldır. Ya Allah, təkərlər nə vəziyyətdədir? Yaxşı vəziyyətdədir. Maşın haqqında məlumat verin, zəhmət olmasa ətrafını. Maşın il neçədir? 2006. 2006. Maşın 1.4 motor, multirol, avtopilot, kondisioner, hamısı da işlədir. Bəli, 1.4 motor, multirol, kocarol, multirol. Sizdə nə qızdırıcıları var? Yox, yox.
üstünde vizlar yoxdur. Qabaq aynalar paydamdır. Qabaq aynalar paydamdır. Arxa isə hər üstünə əllə. Qabaq çəkir bu arada arxa. Qabaq çəkir. Benzindir də 1.4 benzin. Bəli. Yüzdə nə yandırır şəhər daxili? 6 litr. Yüzdə 6 litr. Bəli. Allah. Traksda nə yandırır? Traksda 4 litr. Maşının xərci yoxdur demin olaraq. Yox. Heç bir xərci yoxdur. Neçəyə təklif edirsiniz maşını? 11 yanı. Nəsə? 11.500 manata. Maşına harada baxmaq olar? Yeni Gəncədə. Yeni Gəncədə. Əlaqə nömrəsi qeyd edək zəhmət olmasa. Nədir? Əlaqə nömrəsi qeyd edək zəhmət olmasa. 55. 55. 592. 592. 92-64. 92-64. Adınız necə oldu bəy? Rəfail bəylə əlaqə saxlaya bilərsiniz. Nəsəyə təklif edirsiniz maşını? 2600 deyil. 2600, 11.500. 11.500-ə deyirsiniz. Bizim izləyicilərimiz nəzər gəlsə, indirim olacaq. Olacaq. Bəli, çox sağ olun, bacar olsun. Bəs bu Opel Astra H, bu neyə necədir? 2005. Bu rəngi nə rəng gedir bu? Bu metalikdir, bunu bildim. Bu metaldır. Oynuyor rəngi. Bu rəngi oynuyor, xamilyon gedir, bəli. Bu necədir? 2005. 2005, bu necə təklif edirsiniz? 11.300. 11.300, nəyi var, nəyi yox? Hər şey var. Nəyi var? Avtopilot, şıx sensörü, yağış sensörü, şıx qırayışıdır. Aynen. Bu da Almanya'dan gelip 6 ayında. Bəli. Bu da 1.4 benzinli, mexanika, qabaq çəkir. Təkərlər yaxşı vəziyyətdədir. Bu da yeni Gəncədə olur. Bəli. Təkrarlayaq onda əlaqə nömrəsini. Belə həm olsun. 055 592 92-64. Dəfəli bəli əlaqə saxlaya bilərsiniz. Bu maşın oldu 11.300, bu oldu 11.500 manat. Bəli. Bizim izləyicilərimizə zəng gəlsə endirim olacaq, hə məni? Çox sağ olun, bazar olsun. Bu maşının salonunu çəkəyik, salonunu çəkəyik, rəngini çəkəyik. Bu maşının parabeliği 212.289 km. Mexanika sürətlər qutusu. Maşın səliqəlidir, yaxşıdır. Bazarca çəkəyik, göstərək. Sapasqa təkərin üstündə. Çox səliqəlidir bagaj hissəsi də. Bu da işləyir. Çox. Bu da çox işləyir. Sadəcə olaraq mən tam axı yerə çəkmədim. Bu belə yeridir. Aç çəkin. Bunun burasının bıraqları dəyişəcəksən. Hə. Biraz yoxdur bu maşın. Yox, hə, yox. Ya boş şeydir belə əlbəttə ki. Çox səliqəli maşındır. Bəli, rəfadan əlaqə saxlayıb maşına sahib ola bilərsiniz. Çox sağ olun rəfadan. Allah bazar versin. Çox sağ olun. Sağ olun.